Salam dəyərli izləyicilər, hər birinizin axşamınız xeyir, hər birinizi xoş gördük. Ümumi Azərbaycanımızı, bütün qürbətli yaşayan qardaş bacıları salamlayıram. Uza tanrım hər birinizi qorusun. Bu günlər ayın 21-i yanvar. Deməli biz Gəncə bazarına çıxa bilmədik bu həftə. Ona görə ki, yəni əlimizdə bir iş var idi. Onunla bağlı yəni çıxa bilmədik, üzrlü sayın. Hal-hazırda biz bu günləri Ağcabədədə bax belə 70 baş heyvanımız var. Qiymətləri də ki 7 manat 80 qəpikdən deyilir. Hal-hazırda 140 kilo çəkilərdən başlayır. Buyurun baxın 70 baş heyvandır. Qiymətləri 7.80-ə deyilir. İndi oradan da bir 10 qəpik saat yol pulu keçərlər. 7.70-lə. Maşallah olsun. Bütün vaksinləri olunub. Bu günlərdə çimizdiriblər. Heyvan 20 gündür paşdı. Gəlib baxın dananın arxasına maşallah olsun. Uzun da heyvanlardır. Mən bütün izləyicilərimizdən hər dönə-dönə özür istəyirəm ki, bir aydan artıq duyacaq Gəncə bazarını çəkə bilmirik. Çalışacağım ki, sizlər üçün daha effektli, daha gözəl videolar çəkəm. Bu günləri də, yəni, kameramızı da dəyişmişik. Hər halda çəkilişi necə düşdüyünü özünüz görürsünüz. Gözəl qardaşlar, bax bu heyvanlar adi tökülür yerə, görün yerdə yiyilə, bax o zığın palçığın içində. Bu heyvanlar çox, yəni, gözəl heyvandır, günə kilo yarım, 2 kilo vəs qoyurlar, həkim də gəlib, peyvəndlərini də vurub, hamısı, yəni göz qabağındadır. Bu günləri həkim peyvəndlərini deyir. Yəni, bütün vaksinlərdən çıxıb peyvəndini deyir heyvanlarımızın. Heyvanlar gözəl, qəşək, yemdəki qabaqlarındadır. Heyvanlara da ki, tam zamanət verilir. 70 baş heyvandır. Yəni cəmi burada. 140 kilodan 200-ə qədərdir. 200 kiloluq mal içində bir 6-7-10 dənə olar. Qalan hamısı standart. Yəni bu günləri belə bu çəkidə malları yalnız bazarda ayaq üstə satırlar. 13.5-a, 14-ə. Amma halbuki burada heç o mal götürəndə 1100 neçə manatdır. Halbuki bazardan 13.5-i 14-ə yəni verirlər. Gələ məsləhət özümüzündür gözəl insanlar, gözəl qardaşlar. Hal-hazırda heyvanlarımız hamısı göz qabağındadır. Gəlin, alın, aparın, xeyrini görün. Allah bir daha alana da, satana da xeyir versin. Heyvanlarımız tam sağlam, tam gözəl. Yəni, heç bir problemi yoxdur. İndi keçib o birilərini də çəkəcəyik, baxarsınız. Böyünləri qəşək çimizdiriblər. Bitinə görə, biləsinə görə də çimizdiriblər. Yetmiş baş cəmi heyvandır.
videomuzu burada da yekunlaştıracağız.